Tanınmış aktrisa və aparıcı Zümrüd Qasımovadan xəbər var. Qala TV xəbər verir ki, aktrisa sosial media hesabında yeni paylaşım edib. Onun paylaşımı qaynatası ilə bağlı olub. Belə ki, aktrisanın paylaşımından məlum olub ki, onun qaynatası Milli Məclisin sabiq vitse-spikeri Zakir Zeynalovdur. Bugün onun anım günüdür. Bugün qaynatam, hüquq elmləri doktoru, baş ədliyyə müşaviri, Milli Məclisin sabiq vitse-spikeri rəhmətli Zakir Zeynalovun anım günüdür. Allah rəhmət etsin, məkana behişt olsun. Nazim Allah atana rəhmət eləsin, deyə o qeyd edib. Naftalanda zəhərlənmə faktı qeydə alınıb. 1987-ci il təvəllüdlü qadın zəhərlənmə diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Qadına lazımi tibbi yardım göstərilib, vəziyyətinin normal olduğu bildirilir. İlkin məlumata görə 34 yaşlı qadın yaşadığı evdə dəm qazından zəhərlənib.